müxalifətə qarşı istifadə elədiyi heç kimlə, xırda məmurdan sadə vətəndaşa qədər, trola qədər, heç kimlə mübarizə aparmıram. Avqustun 13-də Nəsimi rayon məhkəməsində hakim Babək Pənahovun sədrliyi ilə Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbəri Əli Kərimliyə qarşı qaldırılan ittiham əsasında məhkəmə prosesi keçirilib. Əli Kərimlinin sözlərinə görə məhkəmədə şikayətin mahiyyəti müzakirə olunmadı. Bu əsassız şikayətin mahiyyəti hələ müzakirə olunmayıb, amma prosessual qaydalara uyğun olmadığına görə şikayət bir həftə vaxt verilib ki, məhkəmə tərəfindən Aydın Əliyev öz şikayətini prosedur qaydalara, prosessual qaydalara uyğunlaşdırsın. Deməli, 19 avqust saat 11-də biz yenə də buradayıq. Mən sizə əlavə olaraq onu demək istəyirəm ki, mənə çoxlu sayda adamlar göndərirlər ki, Aydın Əliyev müxtəlif internet platformalarında mənim haqqımda təhqiramiz çıxışlar eləyib. Siz gördünüz ki, mən heç bir təhqir eləməmişəm onun haqqında. Mən sadəcə onun Xalq Cəbhəsinin rəyasət heyəti tərəfindən hakimiyyətlə əməkdaşlıq etdiyinə, partiyanın siyasi xəttinə zidd mövqe tutduğuna görə xaric edildiyini, bu faktı demişəm. Bunu da partiyanın rəyasət heyətinin qərarında var. Amma onun çoxlu sayda təhqirləri var mənim ünvanıma. Ona görə sizə bəri başdan məlumat verirəm ki, o materialları mənə göndərməyin. Mən ondan şikayət verməyəcəm. Mənim onunla mübarizəm yoxdur. Mən ümumiyyətlə Azərbaycan hakimiyyətinin müxalifətə qarşı istifadə elədiyi heç kimlə, xırda məmurdan sadə vətəndaşa qədər, trola qədər, heç kimlə mübarizə aparmıram. Nəsimi rayon məhkəməsindən bildirilib ki, bugün ilkin məhkəmə prosesi keçirilib. Araşdırma ilə bağlı məhkəmə avqustun 19-una təyin olunub.